Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. 2 saylı internet televiziyasının efirində siyasi baxış verilişinin növbəti buraxılışı ilə yenidən qarşınızdayıq. Hər zaman olduğu kimi verilişimizi 2saylı.tv saytından izləyirsiniz. Eyni zamanda YouTube hesabımızda da bizim verilişimizi izləyib fikirlərinizi, rəylərinizi yaza bilərsiniz. Bugün də siyasi baxış verilişinin təbii ki qonağı var. İlk olaraq qonağımızı təqdim etmək istəyirəm, ardından mövzumuzu təqdim eləyəcəm. Belə ki, siyasi baxış verilişinin bugünkü qonağı Milli Məclisin Əmək və Əhalinin Sosial Siyasət Komitəsinin sədri, siyasi elmlər doktoru professor Hadi Rəcəblidir. Hadi müəllim, xoş gəlmisiniz verilişimizə. Sağ olun, şərəfinizə. Yeni mövzumda xoş gördük sizi. Çox sağ olun. Mən ənənəvi bu redaksiyaya gəlirəm, bu kollektivlə görüşürəm. Düşünürəm ki, düz eləyirəm, yaxşı eləyirəm. Və növbəti bizim sesiyamızın başlamamışdan bir neçə gün öncə yenə də biz tamaşaçıların önündəyik, sizdən fikir mübadiləsi aparırıq. Bəli, təşəkkür edirik dəyərli vaxtınızdan ayırıb gəldiyiniz üçün. Hadi müəllim, bugünkü mövzumuz turizmlə bağlı olacaq. Və bilirik ki, sabah, daha dəqiq deyilsin, sentyabrın 27-si Ümumdünya Turizm Günü kimi bütün dünya dövlətləri tərəfindən qeyd edilir. Əgər nəzərə alsaq ki, bugün turizm hər bir ölkə üçün nə qədər önəmli bir sahədir, onda bu tarixin əhəmiyyəti bir daha da artır. İlk olaraq istərdim elə bu təqvim haqqında fikirlərinizi bilək. Nəyə görə məhz 27 iyun tarixi bütün dünya dövlətləri tərəfindən turizm günü kimi qeyd edilir? Maraqlı sualdır. Əlbəttə, 1980-ci ildən başlayaraq 27-si sentyabr dünyada turizm günü kimi qeyd olunur. Təsəvvür edin ki, dünyanın elə ölkələri var ki, onların büdcələrinin 70%-i turizmdən gəlir. Məsələn, Montenegro dövləti var, nə bilim, Malta dövləti var, kiçik dövlətlərdir. Heç bir təbii ehtiyatları yoxdur, amma turizm potensialları böyüdür. Gələn qonaqlar ora həm maliyyə vasitəsi gətirirlər, həm də iş yerləri yaradır o adamlar üçün. Və digər tərəfdən ölkələr öz tarixlərini, mədəniyyətlərini, adət-ənənələrini təbliğ eləmək üçün bu məqsəddən istifadə edirlər. Digər bir məsələ insanların psixoloji durumunun yaxşılaşması üçün. Bunun böyük əhəmiyyəti var. İnsanlar gedirlər, sərbəstləşirlər, asudə olurlar, gərginliklər götürülür. Bu çox önəmli bir məqamdır. Və dünya dövlətləri və BMT axırda o qərara gəlib ki, bunun bir sistemləşməsinə ehtiyacı var. Bunun dünyaviləşməsinə ehtiyacı var. Çünki dünya dövlətləri bir-birindən əməkdaşdır. Burada əlbəttə çoxlu maraqlı məsələlər. Viza rejimi məsələsi var. Turistin o ölkədə özünü aparmaq mədəniyyəti var. Ölkədə turisti qəbul etmək mədəniyyəti var. Və bu məsələlərin hamısını bir dünya standartlarına uyğunlaşdırmaq tələbi var. Bax, buna görə də bu tədbir keçirilir və hər ilin bu günü dünya dövlətlərinin, dünya xalqlarının diqqəti bu mövzuya yönəlir. Görürsən, biz sizinlə müzakirə etdik. Sabahları bütün mətbu orqanlarda bu mövzuya toxunulacaq. Məqsəd nədir? Diqqətin bu məsələyə cəlb olunması və bunun əhəmiyyətinin, faydasının millətə, xalqa, dövlət başçılarına çatdırılması. Çox önəmli bir məsələdir. Bəli, biz bilirik ki, Azərbaycan zəngin təbii sərvətlərə malikdir, amma buna baxmayaraq ölkəmizin eyni zamanda flora və faunası imkan verir ki, Azərbaycan da turizm inkişaf etsin. Amma bugün inkişaf edən turizmin arxasında dayanan hesab edirik ki, turizmin ənənələri var. Azərbaycanda hansı turizm ənənələri var? Bax, bu barədə fikirləriniz maraqlıdır. Əlbəttə, Azərbaycanın flora faunasından başqa tarixi abidələri də var, adət-ənənələri də gözəldir, insanların xarakteri də, özü də turistlər üçün maraqlıdır. Bu adamlar nə danışır, necə gülür, necə oturur, necə bayramları qeyd edilir, bunlar hamısı çox önəmli bir məsələdir. Bax, adət-ənənədən gəldik, danışdıq. Mən biraz ta qədimlərə istəyirəm bir diqqəti yetirək. Yadınıza salın, İslamda, İslam dinində ziyarətlər var. Çox maraqlıdır. Ziyarətin məyər baş məqsədi elə dindir, yəni onun bir məqsədi də çox görən, çox bilər sözüdür. Adamlara gəzməyi tövsiyə eləyirlər. Deyirlər, qardaşın necə adamdır, yol yoldaşlığı eləməmişəm. Baxın, görür, nə qədər əhəmiyyətli məsələdir. İnsanların psixoloji durumu, insanların dünyaya baxışı, insanların ekstremal hallardan çıxışı, görün, o dövrlərdə necə, 3 aylarla Məkkə ziyarəti olardı, Məşəd ziyarəti olardı. Yəni, bu ziyarətlərin hər birində insanların dünya görüşü dəyişərdi, mədəniyyət öyrənərdilər, çox maraqlı məqamlar olur. Bu ənənələr Azərbaycanda da var idi, mən yaşadığım bölgədə belə şeylər olur. Məsələn, axşamlar qonşular bir-birinin evinə qonaq gedərdilər. Bu da bu turist səfəri idi. 1 kilometr, 2 kilometr məsafədən bir gedərdilər, o ailənin bir oturduğunu öyrənərdilər, o ailənin deyimini öyrənərdilər, nağıl eşidərdilər. Yəni, bir-biri ilə təmasın bir forması idi. Ta qədəmdən bu bizim bölgələrdə olubdur. Ələnkaran tərəfdə ona şəvınış deyərdilər.
gecə oturduru. Onda adamlar hətta gedəndə özlərinə xoray da aparardılar, nağıl danışardılar, oyun oynayardılar. Çox maraqlı tədbirlər olardı. Sonradan mən Sovet dönəmini yada salmaq istəyirəm. Mənim yaşıdlarım hamısı bunu elə mayovka deyilən bir şey vardı. Mayın biri vardı, mayın ikisi vardı. Mayın ikisində mütləq adamlar təbiətə gedərdilər. Məktəb uşaqlarını ekskursiya deyilən bir şey vardı. Tənəzzüh. Tənəzzühə aparardı. Tənəzzühə hara aparardı? Biz kətdə oxumuşam ilk siniflərdə. Kəndin özündə meşəyə aparırdılar. Kəndin özündə bir haradasa məqbərənin yanına aparırdılar. Belə ənənələr var idi. Və mən başqa şey deyim. Sovet dönəmində əlaçı uşaqları Artek Pioner düşərgəsinə göndərirdilər. Səfərlər olurdu Kiyevə, böyük şəhərlərə, bizim respublikaların mərkəzlərinə göndərirdilər. Yəni, bunların hamısında bir neçə məqsəd vardı. Ailədən, evdən ayrılıb sərbəstləşmək. 10 yaşında uşaq ailədən ayrılırdı. Pioner düşərgəsində orada qrup rəhbərləri olurdu. Lideri keyfiyyətlərin aşılanması. Təsəvvür eləyin ki, uzaq görən siyasət idi. Sosial siyasətin təməl məqamlarından idi. Ki, uşaqlar, böyüklər özləri hələ məzuniyyət dövründə mütləq olaraq həmkarlar tərəfindən putyovka deyirlər, verirdilər. Ki, bu adamlar getsinlər, dincəlsinlər, dünyanı gəzsinlər, görsünlər. Əlbəttə, o vaxtı dünyaya çıxış az idi. Esteri məkanın gəzidi. Beləliklə, ənənələr var idi. Və bu ənənələri yaşatmaq, davam etdirmək lazımdır. Yəqin ki, razılaşarsınız mənimlə ki, bu ənənələr bugün yüksək səviyyədə davam edilir, yaşanılır. Və xüsusilə Sovet dönəmindən danışdıq. Mən istərdim ki, Azərbaycanın müstəqillik illərində bu sahənin inkişafına nəzər salaq, bu sahənin inkişafı üçün görülən işlərdən danışaq. Gəl açıq etiraf eləyək ki, Sovet hökuməti dağılandan sonra qısa bir müddətdə Azərbaycanda bir boşluq yarandı. Sosial müdafiə sistemində də boşluq yarandı. Bunu hesab elədilər. Belə biraz qeyri-populyar, nə bilim, buna pis baxdılar. Və bu ənənələr biraz pozuldu. Bir haradasa 10 il müddətində bir boşluq oldu. Mən yada salmaq istəyirəm ki, ulu öndərimiz hakimiyyətə gələndən sonra bu məqamlar yavaş-yavaş dirçəlməyə başladı. 1999-cu ildə Milli Məclis turizm haqqında qanun qəbul elədi. Buyurun, ulu öndərimizin bu məsələyə verdiyi önəm, bunun faydasını qiymətləndirməsi. Və turizm haqqında qanun uzun müddət Azərbaycanda işlədi və burada da çoxlu yeni-yeni məqamlar ortaya çıxdı. Məsələn, turist bələdçisi kim olmalıdır, necə olmalıdır? Onun səviyyəsi olmalıdır, o ölkəni bilməlidir. Turistin qəbul edilmə mədəniyyəti, turistlər üçün otellərin, sanator kurort xidmətlərinin tikilməsi mədəniyyəti. Bunlar dünyavi standartlara cavab verməliydi. Və beləliklə təsəvvür eləyin ki, ardıcıl olaraq bu sahədə işlər getməyə başladı və açıq etiraf eləyək ki, elə belə də bu rahat deyildi. Azərbaycanda biraz sabitlik deyildi. Azərbaycan haqqında yenə də deyirəm, fikir formalaşdırmışdılar erməni lobbisi, digər qurumlar ki, Azərbaycan təhlükəsizliyi yoxdur. Siz təsəvvür edin ki, son illər Azərbaycanda Bakı bulvarının gözəlliyi. Bu günlərdə Azərbaycanın parlamentinin 100 illiyidir. Bəli. 50 dövlətdən 300 qonaq gəlmişdi. Mən də bir qrupu müşahidə edirdim. Təsəvvür edin ki, bunlar üçün o qədər təəccüblü idi ki, biz gəzişirdik sahil bağında, dəniz kənarı sahil parkında. Biz şəhərdə gəzişirik, heç bir müşahidə eləyən yox. Özümüz söhbət eləyə-eləyə. Bunlar ağızları asılı qalmışdı. Və şəhərin gözəlliyi, bizdə olan adamların mədəniyyəti, şəhər mədəniyyəti, insanların qonağı qəbul eləməmə də bu onlar üçün əlbəttə belə inanın ki, birinci dəfə də Azərbaycana gəlirdilər. Və o dövlətdən idilər ki, o dövlətdə erməni lobbisinin təsiri daha güclüdür. Təəccüb edirdilər. Və təsəvvür edin ki, bu adamların hər birisi Bakını görəndən sonra, bu münasibətləri görəndən sonra, mətbəximizi görəndən sonra, xidməti görəndən sonra, şəhər mədəniyyətini görəndən sonra əlbəttə gedib öz ölkələrində Azərbaycanı təbliğ eləyəcək, bu haqda çox danışacaqlar. Qanundan başqa bizdə illərlə bunlarla qədər tədbirlər keçirilib. Biz Ümumdünya Turizm Təşkilatının üzvü olmuşuq. Demək, Cənubi Koreya Respublikasında 2001-ci ildə, sentyabr ayının 25-də bizi Ümumdünya Turizm Təşkilatına üzv qəbul edilir. Təsəvvür edin ki, 2011-ci il Azərbaycanda turist ili elan olunub. Azərbaycanda 5000-ə yaxın otel tikilibdir. Azərbaycanda turistlərin bu ilin statistikası müddətlə götürəndə əvvəlki 10 il bundan əvvəlki dövrdən 2 dəfə çoxalıbdır. Azərbaycana artıq 2 milyon 500 min turist gəlir.
ve turistlerin maştabı, coğrafyası genişlenir. İndi Katar'dan, Ərəb ölkələrindən başqa, Avropadan, İrandan, Rusiyanın özündən, Gürcüstandan nə qədər Azərbaycana turistlər gəlir və bu potensialın yaxın gələcəkdə daha iki dəfə artmasının ehtimalı var. Haradasa Azərbaycan 5 milyon civarında turist qəbul etmək üçün çalışır. Çünki bu günləri bizim otellərimizdə olan yer və bir digər məsələ də var, möhtərəm prezidentimiz daim o məsələni də qoyur, yerlərin sayı o iki ay müddətinə ki, daha çox pik vaxtlar olur, o vaxtlarda daha çox olur. Odur ki, bizim otellər bəzən görürsən ki, yer olmur. Bizim Noruz bayramı ərəfəsində İrandan, başqa ölkələrdən o qədər Azərbaycana qonaqlar gəlir bizim mərkəzlərimizdə, otellərdə yer olmur, yer çatmır. Və digər məsələ də möhtərəm prezidentimiz qoyur ki, təkcə 5 ulduz otellər yox, 3 ulduz, 4 ulduz otellər də tikilməlidir ki, biz bütün qrupdan olan insanları... Müxtəlif təbəqələrdən olan insanlar qonaq edə bilək. Hadi mənim, növbəti sualım turizmin növləri ilə bağlı olacaq. Mən istərdim, bilirik ki, turizmin müxtəlif növləri var. Bəli, siz cavabınızda bura daha aydın bir şəkildə açıqlama gətirəcəksiniz və Azərbaycan üçün maraqlıdır, hansı turizm növləri daha potensiallıdır? Turizmin növündən öncə mən başqa məsələyə diqqət yetirmək istəyirəm. Adamları cəlb eləyən məqamlar. Siz təsəvvür edin ki, son 7 ildə Azərbaycanda hansı tədbirlər keçib? Eurovision keçirdi, Avropa oyunları keçirilibdi, İslam həmrəyliyi oyunları keçirilibdi. Və bu oyunlara gələn insanlar üçün, yenə deyirəm, otel məsələsi, şəhərdə mədəniyyət, nəqliyyat, bütün bu məsələlərin özü Azərbaycanın, yenə deyirəm, bu tipli beynəlxalq görüşlər üçün, bunlar üçün ofislərin olması, İclas salonlarının olması, bunlar hamısı ən yüksək tələblərə cavab verən səviyyədə olduğundan bura daha çox maraq var. Turizmin, bax, sadaladığım beynəlxalq tədbirlər keçirilmə mədəniyyəti olan yeri kimi məşhurlaşması da önəmlidir. Bugün beynəlxalq təşkilatlardan bura gəlirlər, xarici ölkələrdən gəlirlər. Onlar bizdəki tədbiri görəndən sonra onlarda bir narahatçılıq yaranır ki, biz bu tədbirləri keçirdə bilməliyik, biz bu cür qonaq qəbul edə bilməliyik, bizdə bu cür şərait yarada bilməliyik. Bax, görürsünüz, bir qol budur. Digər bir turizmin istiqamətlərindən danışanda geniş yayılmış mədəni obyektlərə baxışdır. Dünyada yayılıb shopping turizm deyirlər, yəni alıver eləmək üçün, dükan bazar üçün. Siz təsəvvür edin ki, Dubayda, Avropanın ən belə mərkəzi şəhərlərində ticarət obyektləri Azərbaycanda qat-qat onları üstələyibdir. Gələn qonaqlar gedib o mollara girirlər, görürlər, hər nə burada var, hər nə var, qiyməti də optimaldır. Buyurun, bu shopping turizm, gələn turistləri cəlb eləyən məqamlardan biridir. Tarixi abidələrlə bağlı olaraq, içəri şəhər, bizim Azərbaycanda nə qədər belə yerlər var ki, turistə göstərmək üçün, turisti cəlb eləmək üçün maraqlıdır. Mədəniyyət obyektlərimiz, bizim mətbəximiz, bizim mahnı, rəqs, mədəniyyət məsələlərimiz, teatr, digər məsələlərdir. Ekologiya, təbiət. Məsələn, dünyada ekstrem turizm var. Dənizə gedib hansısa o sürət katerlərində gəzmək, nə bilim, dağa çıxmaq, sıldırım qayalardan tullanmaq, belə-belə maraqlı şeylər var. Ov turizmi var. Ov etmək üçün görən nə qədər turizm var. Dünyada geniş yayılıb sağlamlıq turizmi. Gəlirlər, bizim sanatoriyalarımız var. Suyumuzdan, təbiətimizdən, dağ havasından, sağlamlıqla bağlı bizim nə qədər belə yerlərimiz var. Bu günləri Azərbaycan, maşallah, Qusarda olan, bizim Naftalanda olan, digər bizim bölgələrdə olan belə sağlamlıq mərkəzləri var. Başqa bir geniş yayılmış turizmin növü, məktəbli turizmi. Möhtərəm Prezidentimiz İlham Əliyev cənablarının son 5 ildə çox maraqlı bir sistem qurublar. Ölkəmizi tanıyaq. Mart və noyabr aylarında təsəvvür edin, minlərlə məktəbli bu bölgədən digər bir bölgəyə səyahət edir. Ən yüksək səviyyədə onlar geyimlə də təmin olunurlar. O bölgə ilə 5 gün, 3 gün müddətində tanış olurlar. Görün, nə qədər gözəl təəssüratdır. Bu uşaqların hər birində vətənpərvərlik hissi güclənir. Bayaq sadaladığım o yoldaşlıq, dostluq, bir-birinə ünsiyyət qurmaq, liderlik keyfiyyətləri, digər məsələlər burada yaranır. Mən indi gəlib biraz da istəyirəm tənqid eləyəm.
Bəli, və bu layihədən örnək götürməyənlər də var. Çox təəssüf ki, bu layihə elə o 2 ay müddətində olur. Niyə bizim məktəblərimiz, niyə bizim təhsil ocaqlarımız, turist firmalarımız, valideynlər, niyə bu örnək olan addımdan istifadə etməsinlər? Niyə bu məsələlər geniş yayılmasın? Bunun üçün bugünlərə nəqliyyat infrastrukturu düzəlib. Azərbaycanda demək olar ki, bütün region mərkəzlərində çox gözəl yol salınıbdır. O möhtərəm prezidentimizin nəqliyyat infrastrukturunun düzəlməsi ilə bağlı son illər apardığı ardıcıl və böyük maştablı, maliyyə tutumlu işlərdən biridir. Bu da əlbəttə turistləri Azərbaycana cəlb edir. Kənd turizmi deyirlər, ekoloji turizm deyirlər. Kənd turizmi nədir? Turist gəlir, oteldə istəmir. O istəyir ki, elə evdə yatsın. Bizim qədimdə mütəkkə olurdu, qədimdə nə bilim, samovarda çay dəmirdilər, ocaqda xörək bişirirdilər. Yəni ki, kəndin həyatını yaşamaq. Əlavə bir geyim geyən formada olan adam qulluq eləmir. Elə bu belə bunu istəyir adamlar bəzən, ekoloji turizm. Dünyada bu geniş yayılmış turizm. Mən bunların daha çox sadalayıb vaxtı da almaq istəyirəm və beləliklə, turizm insanla bağlı, təbiətlə bağlı, nə varsa onun turizm formaları var. Ona görə də bir başqa məsələni istəyirəm burada deyəm, region turizmi, regional turizm. Weekend deyilən bir söz var xaricdə, həftə sonu. Həftə sonu turizmi. Bizim nazirliklər, şəhər əhalisi. Şəhər əhalisindən sual verirsən. 50 yaşında adamdır. Bala, naftalanı görmüşsən? Tiradmanım, görməmişim. Dubaya gedir, nə bilim, Avropanın bütün şəhərini. Naftalanı görmüşsən. Salyanda olmuşsun. Valla, ayıb olsun mən, olmamışım. Lənkəranı görmüşsən, Şəkini görmüşsən. Buyur. Azərbaycanın içərisində həftə sonu, 5-ci gün axşam nəqliyyat vasitəsi ilə çıxırlar. 2 gün orada hansısa rayona gedib, Qəbələdir mi, Şəkidir mi, orada gedib, gəzib, baxıb, zövq alıb, fikrivi dağıdıb, bir balaca bazarlıq eləyib, gəlirsən evə gör, nə qədər əhəmiyyətlidir. Və ailə tərkibində, öz maşını ilə ailə uşaqlarını götürür, gedir gəzməyə. Bunlar o qədər əhəmiyyətlidir, o qədər vacib məsələlərdir ki, indi bunları təkrar eləməyə ehtiyac yoxdur, çünki regional və həftə sonu turizmdən biz geniş istifadə eləməliyik. Və Azərbaycanın bugün əksər rayonlarında, bölgələrində o regional turizm dediyimiz sahə olduqca geniş inkişaf eləyib. Əvvəlcə regional turizm deyəndə insanın ağlına bir Qəbələ gəlirdisə, bugün artıq Qusarda, Lənkəranda, deyək Gəncədə, Naftalan olsun, hər bir yerdə Azərbaycan artıq turizm güşələri var. Güşələr var, amma təşkilatçılıq yoxdur. Amma bu günləri o təşkilatçılıq üçün möhtərəm prezidentimiz 2 addım atıb. Birincisi, Turizm Şurası yaratdı, yadıza gəlirsə bir il yarım bundan öncə. Çox belə önəmli bir addım idi. Orada nazirliklərin nümayəndələri gəldi, çünki burada əlaqələndirmə məsələsi vardı ki, bütün nazirliklər burada iştirak eləsin. Sonradan isə Mədəniyyət Turizm Nazirliyini parçaladı 2 yerə, orada Turizm Agentliyi yaratdı. Yeni bir qurum yaranı. Mən düşünürəm ki, hər birində bugünləri vəzifəli adam o quruma kömək eləməlidir. O qurum fəaliyyət göstərməlidir. O qurum Azərbaycana gəlir gətirməlidir. O qurum Azərbaycan adamlarının asuda vaxtını təşkil eləməlidir. O quruma biz kömək eləməliyik. Bayaq dediyim kimi, məktəb turizmdə də, weekend deyilən həftə sonu turizmdə də, regionallara səfər turizmində də və digər ailə turizmi, ekoloji turizm, kənd turizmi. Yəni bunun bütün növlərində idman turizmi var. Bir idman qrupu gedirdi obrusu ölkələrə. Mən tamaşaçılara müraciət eləmək istəyirəm. Biz təyyarə ilə xaricdə uçanda, görürsən, Çindən bir qrup məktəbli təyyarədə harası uçur. Avropanın bu şəhərindən xüsusi geyim geymiş uşaqlar obrusu şəhərinə gedirlər. Biz muzeyə gedirik, görürük uşaqlar orada gəzir. Əhali, yəni bölgənin özü özünü öyrənməklə məşğuldur. Bu da çox, çox önəmli məsələdir. Və hadım mən, dövlət quruculuğunda turizmin nə kimi fəaliyyəti var? İdarəçilik sistemində turizmin nə ilə fərqlənir? Mən onu dedim bayaqları ki, yeni bir qurum yarandı, turizm agentliyi yarandı və turizm şurası fəaliyyət göstərir. Əlbəttə, bunlar da biz növbəti yeni bir turizm haqqında qanun işləyirik. Yəni, qanunvericilik orqanının öhdəsinə bir vəzifə düşür. Bizim payız sesiyasında gündəliyimizdə planımızda oturan məsələlərdən biri turizm haqqında qanunun hazırlanmasıdır. Digər bir məsələ, biz elə etməliyik ki, o qanunun işləməsi ilə bağlı direktiv orqanlar xüsusi sənədlər qəbul etsinlər. Məsələn, mən düşünürəm ki, turizm müəssisələrinə yerdə müəyyən güzəştlər olsun. Turizm təşkil eləyən qrupların sayı çoxalan turist firmalarına xüsusi güzəştlər olsun, imtiyazlar olsun, həvəsləndirən addımlar atılsın. Bu baxımdan bizim görəsi işlərimiz çoxdur. Yəni, qanunvericilik orqan biz
hüquqi bazanı yaradırıq. Orada da demək icra orqanında xüsusi agentlik yaranıb və bizim digər orqanlar da burada iştirak eləsələr. Məsələn, biz büdcə gələn ilə biz büdcəni müzakirə eləyəcəyik. Mən indidən deyirəm ki, mənim tənqid eləyəcəyim, çıxış eləyəcəyim məsələlərdən biri odur ki, həmkarlara daha çox vəsait ayrılsın ki, həmkarlar vətəndaşlarımızın səfərlərinə maliyyə vəsaiti ayıra bilsinlər. Bu da onun qolun biridir. Sahibkarlar mütləq vətəndaşla işə götürəndə, müqavilə bağlayanda vətəndaş tələb eləsin ki, mənim səfərlərimlə də bağlı, ildə bir dəfə istirahatimlə bağlı, üç günlük məsələn, səfərləri də təşkil eləsin sahibkar. Görürsünüz? Xeyriyyə qurumları bundan qədər addımlar atsınlar. Və burada əlbəttə görəsi işlər çoxdur. Təşəkkür edirik Hadi müəllim bu gün dəyərli vaxtınızdan ayırıb gəldiyiniz üçün və Milli Məclisdə də yeni sessiya fəaliyyətə başlayacaq. Üzv olduğunuz komitəyə də sizə də uğurlar arzulayırıq fəaliyyətinizdə. Minnətdaram. Mən də fürsətdən istifadə edib müraciət eləmək istəyirəm ki, bu olduqca önəmli bir məsələdir. Möhtərəm prezidentimiz elə buna görə də təsəvvür edin ki, 2 ildə 23 dənə qanun, qərar, sənəd imzalanıbdı. Nədir burada məsələ? Bizdə əmək tutumlu iş yerləri yaradılmalıdır. Bizdə əmək ehtiyatları çoxdur. Təsəvvür edin ki, bir turistə istirahat eləyənə 2 nəfər birbaşa xidmət edir, 5 nəfər dolayısı yolundan xidmət edir. Yəni, əmək tutumlu, maliyyə tutumlu belə bir sistemdir. Ona görə mən müraciət edirəm ki, bütün bizim vətəndaşlarımız, bütün dövlət qurumları bu məsələyə xüsusi diqqət edir. Hər halda turizm elə bir sahədir ki, həm qazanır, həm də qazandırır. Yəni, bu işdə də hər birimiz həmrəy olaq ki, ən azından ölkəmizə gələn valyuta ehtiyatlarını artıraq, bu nəhayətində insanlarımızın yaxşı yaşaması üçün əsas səbəblərdən biridir. Minnətdarıq Hadi müəllim bir daha. Çox sağ olun. Belə hörmətli tamaşaçılar, siz 2 saylı internet televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Sonda bir daha nəzərinizdə çatdırmaq istəyirəm ki, verilişimizin bugünkü qonağı Milli Məclisin Əmək və Əhalinin Sosial Siyasət Komitəsinin sədri, siyasi elmlər doktoru professor Hadi Rəcəbli oldu. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, növbəti buraxılışımızda yenidən görüşmək ümidi ilə diqqətiniz üçün təşəkkür edirik.